Azərbaycan sülh müqaviləsi üçün Ermənistan'a daha genişlənmiş elementləri təqdim edib. Ednews xəbər verir ki, bunu Bişkekdə Azərbaycanlı jurnalistləri açıqlamasında xarici işlər naziri Ceyhun Bayramov deyib. Azərbaycan ilkin olaraq beş baza prinsipi ilə Ermənistan'a təkliflər vermişdi. Bu yaxınlarda isə həmin baza əsasında yeni detallar İrəvana təqdim edilib. Ceyhun Bayramov bildirib ki, Ermənistan təqdim edilmiş detallarla bağlı vaxt istəyir. Bizdə dəqiq məlumat yoxdur ki, növbəti görüşlər zamanı Ermənistan bizim təqdim etdiyimiz elementlərə hansı reaksiyanı verəcək, yaxud əlavə vaxt istəyəcəklər. Ancaq bir neçə istiqamətlər var ki, onların irəli aparılması bizim üçün əhəmilidir, deyə o əlavə edib. Nazir qeyd edib ki, ikitərəfli əsasda olan sülh müqaviləsi, kommunikasiyaların açılması və delimitasiya məsələləri görüşlər əsasında müzakirə olunur. Azərbaycan görüşlərdə öz məlum prinsiplərini çatdırır və bu istiqamətdə işləri irəli aparır. Okya burada delimitasyaya dair kamisyaların iclası Brüссelerde keçiriləcək.